sizin müraciətinizi diqqətə alıb, sizə vətəndaşlıq müraciətinizi diqqətə alıb bir pozisiya mətəşimi tələbatınızı ödəmək üçün söyləyib, alıb təşkil edib. Çox sağ olun. Allah razı olsun sizdən. Sağ olun, Allah razı olsun. Sağ olun, çay verədilər mi sizə? Sağ olun. Sağ olun. Sağ olun, qədər. Paytaxt sakini kimi polisə zəng eləyib, onlardan çörək istəyəcəm. Çünki həqiqətən də evimizdə olan çörəyi qutarıb, axşama demək olar ki, yeməyə çörəyimiz qalmayıb və yoxlayacaq ki, görən, həqiqətən də polis bizim çətin vaxtımızda yanımızda olur ya yox. Siz Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng etmişsiniz. Nəzərinizə çatdırırıq ki, 102 xidmətdə. Hal-hazırda 2 dəqiqə 30 saniyə keçir. Sizin növbədəki sıranız 44. Mən Yasamalda yaşayıram və bizim axşam yeməyə çörəyimiz demək olar ki, qalmayıb. Xahiş etsəkdik, bir polis nəfər göndərərdiniz, bizə çörək gətirsin. Çünki mağazalar bağlıdır, mənim də icazəm yoxdur çörə çıxmağa. Polisin o səlahiyyəti yoxdur axı. Mən bir Facebook səhifəvizdə video gördüm ki, orada polis əməkdaşları video çörək verirlər də istəyən şəxsə. Yəni, bununla bağlı mən də sizdən xahiş eləmək istəmişdim. Polisin elə bir səlahiyyəti yoxdur, zürlü sayın, onu biz edə bilməliyik. Oldu, təşəkkürlər. Buyurun, biz təşəkkür edirik, sağ olun. Sağ olun.